insanlar üçün yetərli bir möcüzə və kifayət edən bir təbliğdir və onunla qorxudulsunlar və bilsinlər ki, o tək olan məbuddur və həm də ağıl sahibləri düşünüb ibrət alsınlar. Salam. Əbədi saadət yolunda xoş gördük sizləri. Bugünkü mövzumuz fanatizmlə bağlıdır. Hansı sahədə olursa olsun, bu ifadəni eşidərkən cızığından, yolundan çıxmış, ifrata varmış və s. və ilaxır ifadələr keçir insanın ağlından. Əgər ömür bu şərəfli insana bir dəfə verilirsə, heç dəyərmi bu cılız əməllərlə öz böyüklüyünü kiçildi insan? Hansısa özü kimi bir insanın, məsələn, müğənni, aktyor və ya kiminsə və yaxud hansısa bir düşüncənin fanatına çevrilmək, bütün varlığı ilə ona bağlanmaq, bu nə dərəcədə düzgündür? Elə isə gəlin əbədi səadət yoluna yaxın olaq. Görək, ilahiyyatçı və mütəxəssislərimiz bu barədə, bu mövzuda daha nələr söyləyirlər? Dini fanatizm günümüzdə çox aktual mövzulardandır. Aktual olmağı ilə bərabər çox əhatəlidir. Yəni, bu dini fanatizm mövzusuna müxtəlif cəhətlərdən yanaşmaq olar. Ümumiyyətlə, dinimizdə ifrat və təfrit əhli olmaq, ifratçılıq və təfrit etmək bəyənilməyən bir haldır. Quran-ı Kərimdə Allah Teala bir ayədə buyurur ki, biz sizi orta ümmət olaraq qərar verdik. Orta ümmət, yəni nə ifrat əhli olmaq, nə də təfrit əhli olmaq. Allah Teala İslamı bir orta yol kimi bütün insanlara göndərib və hamısını da bu orta yola dəvət edib, düz yola dəvət edib. Hətta hədislərdə var, Əli əleyhissalam buyurur ki, Əl-yəminu və şimalu mədəlləh, insan sağa və sola geçsə, hər iki halda yoldan çıxmış sayılır. Ət-tariqul vüstahiyyəl cəhətdə, orta yoldur ki, düz yol sayılır və insan o orta yoldan çıxmamalıdır. Dünyaya bu fikir, bu ideologiya, xüsusən də qərb aləminə bu cür transfer olunur ki, İslam və müsəlmanlar fanatizmə və radikallığa daha meyillidirlər. Bunun da fonunda nə durur məsələn? Bizdəki o cihad məfhumu, bizdəki şəhadət məfhumu və bu kimi şeylər sanki bunlar fanatizm kimi qələmə verilir. Rəbbiniz tərəfindən sizə nazil olana tabi olun və ondan başqa başçı və dostlara tabi olmayın. Amma çox az öyüd alırsınız. Birinci, onun tarixi və sosioloji cəhətdən yaranma səbəbləri, onun psixoloji tərəfləri var. Dini fanatizm deyiləndə biz nəyi nəzərdə tuturuq? Anlayış olaraq ilk dəfə kim tərəfindən irəli sürülüb və kimlər barəsində istifadə olunub? Və fanatizm sözünün ümumiyyətlə mənşəyi haradan qaynaqlanır? Bunlar hamısı bu mövzu ilə əlaqəli bəhslərdir və geniş surətdə bunu bəhs eləmək olar. Fanatizm sözü latın mənşəli bir sözdür. Bu sözün əsası fanatikus kəlməsindən gəlməkdədir. Fanatik kəlməsi də elə bu məhz bu anlayışdan qaynaqlanır. Qeyd olunur ki, qədimdə Vakha keşişlərinə bu adları qoyurdular. Fanatik deyəndə onları nəzərdə tuturdular. Çünki onlar bəzi ayinlərini, dini ayinlərini, hansı ki qurban verməklə xarakterizə olunan bəzi ayinləri icra edirdilər ki, bu adla onları etdiyi işləri, fəaliyyətləri izah edirdilər. Fanatik sözünün izahında qeyd olunur ki, bu söz lüğəvi mənada hiddət, həyəcan, kör-köranəlik mənasını ifadə edir. Yəni, bir insan əgər emosiyalara qapılırsa, hissləri həddindən artıq təhrik olunursa,
Bu insana fanatik deyirdilər. Bu barədə ayələr və hədislər də var ki, insanın ifrat əhli olmasını bəyənmir. Yəni, insan dində ifrat etməməlidir, həddini aşmamalıdır. Məsələn, əqidə ilə bağlı. Allah Teala Quran-ı Kərimdə buyurur ki, düzdür, bu kitab əhlinə aiddir. Çün onlar əqidələrində Həzrəti İsa Peyğəmbəri Tanrı səviyyəsində hesab edirdilər, Allah hesab edirdilər. Buyurur ki, la təqlu fi dinukum, dininizdə quluv etməyin, yəni həddinizi aşmayın. Dində, məsələn, Peyğəmbər Allahın Peyğəmbəridirsə, bunu sırf ilahi rəsul kimi, Allahın elçisi kimi, nümayəndəsi kimi qəbul eləyin. Daha onu Allah səviyyəsinə qaldırıb Tanrı hesab etməyin və yaxud da Tanrının oğlu hesab etməyin. Mümkündür bu başqa dinlərdə də olsun, o cümlədən bizim İslam dinində. İslam dinində də belə bir prinsip var ki, insan əqidəsində həddin aşmamalıdır. Bu, insanın zəlalətinə, azğınlığına səbəb olar. Məsələn, Əl-əleyhissalamı Tanrı səviyyəsində hesab etmək, bu qəti şəkildə yol verilməzdir. Hətta İmam Rıza əleyhissalama sual verirlər ki, bəzi insanlar var ki, sizin barənizdə bu cür düşünürlər və sizi Tanrı hesab eləyirlər bir növ. İmam Rıza əleyhissalam buyurur ki, xeyr, biz Allahın quluyuq, Allahın höccətiyik, bizi öz məqamımızdan yuxarı qaldırmayın, yəni Allahlıq məqamına uzatmayın. Hər bir dinin, belə deyək, müəyyən sütun məsələləri var da. Məsələn, xristiyanlıq məhəbbət məsələsinə çox önəm verir. Yəni, xristiyanlıq, belə deyək, xristiyanlığın əsası Həzrəti İsanın onların əqidəsinə, təfəkkürünə görə ya, sırf məhəbbəti, dostluğu tərənnüm eləyib və bunun uğrunda əzab əziyyətlərə dözdüyünə görə xristiyanlığı formalaşdıran iki təməl özül var. Məhəbbət və əziyyət. Yəni, onlar Həzrəti İsanın, belə deyək, sırf məhəbbətin tərənnümsüzü kimi təqdim edirlər və onun çəkdiyi, dadtdığı əziyyətlər ki var, müəyyən mənada onu da özlərinə vacib edirlər ki, biz də gərək bu əziyyətləri dadaq. Və bu baxımdan müəyyən ayinlər də keçirilir. Hətta ortodoks kilisəsində də, katolik kilisəsində də və bu kimi müəyyən xristiyan məzhəblərində sırf həmən əziyyəti dadmaq üçün müəyyən ayinlər də keçirilir. İslamda müəyyən bəzi fundamental məsələlər var. Düzdür, məhəbbət öz yerində, hər bir şey öz yerində. Amma bizdə daha qabarıq nəzərə çarpan, ən üstün məqam, dində ən üstün məqam kimi qiymətləndirilən məqam şəhadət məqamdır. Və cihad məsələsidir. Allah yolunda cihad. İndi bu cihad və şəhadət məfhumları düzgün cəmiyyətə transfer olunmayanda, əlbəttə ki, bunu qərb və xristiyan fanatizm kimi qiymətləndirəcək. Amma hansı ki, həmən o şəhadət və yaxud da həmən cihadın komponentləri onların dediyi əziyyətdə də var. Yəni, onların nəzəri ilə hələ biz götürsək, İsa Peyğəmbər çarmıxa çəkilib və əzab əziyyətlərə dözüb, müxtəlif işgəncələrə dözüb, bu elə Allah yolunda cihadın bariz nümunəsidir. Yəni, düşünülmüş şəkildə Həzrəti İsa məsələnin bu vəziyyətə gəlib çatacağını bilə-bilə yenə də öz yolundan çəkilmədi. Və bu da bir növ Allah yolunda cihaddır. Və bizim dediyimiz, əgər qəbul eləsək belə, şəhadət məqamı da məhz bu cihadda, Allah yolunda mübarizədə ölən şəxslərə verilir. Şübhəsiz biz sizi yaratdıq, sonra həmin maddəni siz insanların şəklində surətlərə ayırdıq. Sonra mələklərə dedi, Adəmə səcdə edin. Beləliklə, iblisdən başqa onların hamısı səcdə etdilər. O isə səcdə edənlərdən olmadı. Dini fanatizm sözü 17-ci əsrin ortalarında bizlər fransız keşişi, həm də teoloqu
Jacques Benin Büsiyenin əsərlərində görürük. Və Jacques Benin ilk dəfə olaraq bu kəlməni protestantlara nisbətdə istifadə eləyirdi. Jacques Benin'dən sonra Pierre Bayle'in əsərlərində bu görsəndi, o öz ifadələrində bu kəlmədən istifadə eləyirdi. Voltaire ilk dəfə fəlsəfə lüğətində bu kəlmədən başladı istifadə eləməyə. Ondan sonra hər üç qeyd olunan araşdırmacı da onu qeyd eləyə ki, fransızdılar və bunlar dini sektalara nisbətdə bu kəlmələrdən istifadə ediblər. 17-ci əsrin ortalarında bu kəlmələrin gündəmə gəlməsindən sonra artıq yavaş-yavaş başladı geniş bir surətdə istifadə olunmağa. Jacques Benin Büsiyi fanatik deyiləndə nəyi qəst eləyirdi? Ona görə protestantlar dini fanatiklərdir. O cəhətdən ki, protestantlar bildiyimizə görə katolik kilsəsinin müqabilində etiraz mövqeyini tutmuş insanlardır. Martin Luther'dir, Calvin'dir. Bunlar hamısı ilk məşhur protestantlardandır ki, kilsə sistemini qəbul eləmirdi, katolik rejimini və dinə katolik yanaşmanı qəbul eləmirdi və bunlar bu iddianı eləyirdilər ki, dinin əsl kökünə qayıtmaq lazımdır və İsa Məsihin həqiqi dinini dirçəltmək lazımdır. Bunlar protestantlar idi. Büsiye özü katolik eytiqadlı bir keşiş olduğuna görə, protestantları bunun mövqeyindən çıxış etmədiyinə görə dini fanatizmdə ittiham eləyirdi və fanatik sözünü onlara nisbətdə istifadə eləyirdi. İmam Rıza əleyhissalam buyurur ki, bizi tanrı səviyyəsinə qaldırmayın. Bu quluv əhli olmaq deməkdir. Yəni, insan əqidədə həddini aşmaq deməkdir ki, hətta bizim şəriətimizdə də var ki, belə insanların kəsdiyi heyvanlar da, yəni ətləri halal olmayan heyvanlar sayılır. Yəni, onlar İslamdan çıxmış insanlar sayılır. İnsan öz əməllərində də ifrata varmamalıdır, ifrata getməməlidir. Yəni, bir növ fanatizm olmaq, fanatizm İslamda bəyənilməyən bir haldır. Çünki insan ifrat əhli olmaq biraz gərək düzgün təhlil oluna. Məsələn, dində ifrat bəziləri elə düşünə bilər ki, dində ifrat əgər din insanları haqqa düzgün yola çağırırsa, ibadətə çağırırsa, saflığa, əxlaqi dəyərlərə çağırırsa, bunun ifratının nəyi pisdir ki? Yəni, əgər bir insan çoxlu səxavətli olur, əgər yüksək səviyyədə hansısa bir əxlaqi dəyərə sahib olur və yaxud da çox namaz qılır, çox oruç tutur, məsələn, və yaxud da çoxlu Quran oxuyur və yaxud da, məsələn, çoxlu ziyarətə gedir. Əgər bunlar fəzilətlər sayılırsa, fəzilətdə ifratçılıq biraz gərək düzgün təhlil olunur. İslam gəlmədi dünyaya sırf döyüş və müharibələrlə İslamı təbliğ olunsun. Yox, əslində Peyğəmbərin keçirdiyi bütün döyüşlərə biz nəzər salsaq, baxıb görürük ki, döyüş bugünə qədər insan beynində formalaşan döyüşlərdən tam fərqli bir üsluba malikdir. Baxın, iki tərəf, belə deyək, iki düşmən tərəf döyüşə gedirlər və döyüş qaçılmazdır. Bunun başqa şəraiti yoxdur. Artıq heç bir dialoqa da yer yoxdur və döyüşə gedən kimi başladılar döyüşməyə. Amma Rəsulullahın bütün döyüşlərini bir-bir nəzərdən keçirək, dialoqa yer yoxdur. Çünki bugünə qədər dialoqlar da olunub, heç bir dialoqa və ortaq məxrəcə gəlinməyib. Artıq döyüş meydanındadılar. Son anda belə Peyğəmbər yenə də öz tərəfindən kimləri isə göndərir onları dəvət eləməyə, onları o yoldan çəkindirməyə. Artıq Peyğəmbər bu kimi vasitələrdən istifadə edib, o vasitələr də təsir qoymayanda son anda qılınca əl atırdı. Və bu da kimlərə qarşı? Biz döyüş deyəndə, yəni cihad deyəndə elə formalaşmasın ki, bəzi Quran ayələrinin zahirinə tutunurlar ki, məsələn, kafirləri öldürün. Kökündən yanlış fikirdir. Çünki ayənin başqa ayə ilə uzlaşması var, ayənin ardı var. İslam o düşmənlərlə, belə deyək, o kafirlərlə mübarizəyə çağırır ki, onlar sənin aşkar mübarizə edirlər. Dinç kafirlə İslamın heç bir işi yoxdur. Yəni, biri İslamı qəbul eləmir. Nəinki İslamı? Yəni, kafir o demək deyil ki, İslamı qəbul eləmirsə, kafirdir. Allahı qəbul eləmir ümumiyyətlə. Tövhid dinində deyil, bütpərəstdir. Nə bilim, donuza tapır, daşa tapır, ağaca tapır. Din, səmavi dinlərin heç birini qəbul eləmir. Onunla yanaşı çox da əxlaqlı və mülayim insandır. Axı, əxlaq təməlləri üzərində qurulan İslam dini bizə necə hökm eləyə bilər ki, ged o əxlaqlı bütpərəsti öldür.
Bu absurddur. İndi İslamın təməlləri ilə uzlaşmır. İslam o vaxt səni mübarizəyə çağırır ki, sənin üçün aşağı xətər törətsin o. Bunlar Allahın haqq və doğru olaraq sənə oxuduğumuz ayələridir. Buna görə də Allahdan və onun nişanələrindən sonra hansı sözə iman gətirəcəklər? Bartolomeo gecəsində olan cərəyanda bir həftə ərzində Fransada 30 minə yaxın protestantların qətli baş verdi və amansızcasına bunlar qətlə getirildi. Uşaqlara, qocalara, yaşlı, heç kəsə aman verilmədi. Ona görə Voltaire deyirdi ki, dini fanatizmin nümunəsi olaraq Bartolomeo gecəsini göstərmək olar. Bartolomeo gecəsində dini fanatizm adı ilə ittiham olunan bu şəxslər eyni zamanda papaya da bu işin bir tərəfi də gedirdi, papaya çıxırdı. 13-cü Qriqori bu hadisələrə görə Fransa şahını və onun anası olan Katerina Medici buna görə mədh eləyir, toy bayram eləyirlər, təntənəli surətdə bunu qeyd eləyirlər ki, bəs bizlər düşmənlər üzərində, bizə əks olan insanlar üzərində qələbə çaldıq. Ona görə o vaxtdan bu hərəkətlər dini fanatizm anlayışının daha da qabarmasına və bu mövzuya mütəfəkkirlərin daha da ciddi yanaşmasına gətirib çıxardır. Bundan sonra bizlər dini fanatizmin nümayəndəsi olaraq məxsusən orta əsrlərdə Qatarların qırğımı ilə baş verən Albigoy hadisələrini, Albigoy müharibələrini də görürük ki, deməli, haradasa 30 il davam edən bu müharibədə 1 milyona yaxın Qatarların qırğını ilə, həm Qatarlar, həm də Katolik kilsəsi tərəfinə olan ümumi olaraq 1 milyona yaxın insanların qırğını ilə nəticələnir. 20-30 il davam edir bu müharibələr və amansız olan müharibələrdə artıq sadəcə olaraq dini düşüncələrinə görə və Katolik kilsəsinin müqabilində bir mövqe tutduqlarına görə Qatarları burada kütləvi şəkildə qırırlar. Və hətta orada belə bir şuar var idi. Bəzi vaxtı ordu sual edirdi ki, qarşımıza bəzi vaxtı dinc əhali də çıxır. Bizlər dost-düşməni necə ayıraq? Haradan bilək ki, hansı Qatarlardır, hansı əks dinc əhalidir? Orada bunlara belə bir göstəriş verildi, məşhur belə onların abbatlarının belə bir şuarı var idi ki, siz hamısını qırın, Allah özünkünü tanıyar. Yəni, bu qırğınlarda artıq dinc əhaliyə belə amansızcasına yanaşırdılar. Bütün bunlar səbəb olur ki, dini fanatizm anlayışı daha da gündəmə gəlsin, mütəfəkkirlər bu mövzuya və psixoloqlar da dini fanatizm sindromuna daha diqqətli və daha dəqiq surətdə başlasınlar yanaşmağa. Çünki bunlar cəmiyyətdə böyük təsirlərə malik olan məsələdir. Əgər bir fəziləti insan çox yerinə yetirirsə, əgər bir dəyəri insan çox yerinə yetirirsə, bunun eybi yoxdur. Amma sırf bu dəyərlə işi peşəsi, bu dəyəri, bu ibadəti yerinə yetirməkdir və hansı ki, başqa dəyərlər, başqa ibadətləri insan bicanə qalır, bəli, bu dində ifratçılıq sayılır və bəyənilməyən bir haldır. Məsələn, Əli əleyhissalamın və yaxud da başqa imamlarımızın gözləri əsl kamil insan nümunələridir. Biz şahidiyik ki, imam məsələn, bir gecə gündüz 1000 rəkət namaz qılardı. Yəni, bu ibadətdə ifrat demək deyil. Dedik, ibadətdə ifrat çox ibadət etmək deyil. Çox ibadəti Peyğəmbərimiz də çox ibadət eləyirdi. İmamlarımız da çox ibadət eləyirdi. İbadətdə, dində ifratçılıq, yəni yalnız bu işi görəsən, başqa işlərdən qalasan. Əli əleyhissalam ki, özü əsl kamil insan nümunəsidir. Onun həyatında biz görürük ki, əgər o çox namaz qılırdısa, başqa dəyərlərə də bicanə qalmırdı. İşi peşəsi ancaq namaz qılmaq deyildi. O, əgər ibadət mehrabında abidlərin, ariflərin ən əzəmətlisi sayılırdısa, cihad meydanında da Allahın aslanı sayılırdı. Əgər orada o cür idisə, başqa məsələn sahələrdə, başqa dəyərlərdə İmam Əli əleyhissalam və yaxud da bizim başqa imamlarımızın kamil nümunələr sayılıblar. Və yaxud da, məsələn, Əli əleyhissalam namaz qılırdısa, başqa işləri də öz məişətində, istər öz evində, hətta, məsələn, quyu qazmaq, Əli əleyhissalam quyu qazardı, vəqf eləyərdi onu cəmaata.
Allah gəmilərin onun əmri ilə dənizdə üzmələri və həmçinin sizin onun lütfünü və neymətlərini bilməyiniz üçün və bəlkə şükür etdiniz deyə dənizi sizin xeyrinizə ram edəndir. Məsələni də qeyd eləmək istəyirəm. Bu məsələ də ondan ibarətdir ki, bizlər baxanda görürük ki, istər Büsiyo olsun, Pierre Bell olsun, Voltaire olsun, bu üçü də fransız olublar. Katarların qırğını da, bu Albigoy hadisələri, həmsinin Varfolomi gecəsi də bunlar Fransada baş veriblər. Deməli, ilk olaraq dini fanatizm anlayışını fransızlar gündəmə gətiriblər və həmsinin bunların bu anlayışı gündəmə gətirmələrinə də elə Fransada baş verən hadisələr səbəb olur. Albigoy hadisələr Fransanın cənubunda baş verir. Varfolomi gecəsi də eyni zamanda bu da Fransada baş verən bir hadisədir. Deməli, əsl kök yenə də həm din olaraq katolik kilsəsindən qaynaqlanır və mənbəyi də yenə də Fransada olan bu hadisələrdir. Yəni, İslam dini hər hansı bir dəyəri insanlara təqdim eləyirsə, həmin dəyəri öz həddində yaşamağı da tövsiyə eləyir. Artıq insan bir dəyəri yaşaya, başqa dəyəri isə vura və yaxud da məsələn insan sırf ibadətlə məşğul ola, ancaq elmə əhəmiyyət verməyə. İslamın təqdim etdiyi dəyərləri insan bütünlüklə yaşamağa çalışmalıdır. Təfrit də həmçinin dinimizdə bəyənilmir. Çünki bir insan məsələn yaxşı işlər görür, xeyrxah işlər görür, amma boynuna düşən vacibi işi görmür. Məsələn, namaz əgər ona ilahi bir tapşırıqdırsa, vacibdirsə, başqa xeyrxah işlər görür, amma deyir ki, məsələn, mən bu işi görürəm, amma ibadətimi eləmirəm. Dini terminləndirsə, insan vacibi qoyur, müstəhəbbin ardıcan düşür. Həzrət Peyğəmbərin ələleyhissalama möizələrinin birində var ki, ya Əli cəmaat, müstəhəbbinlə məşğul olanda sən vacibləri tamamla. Yəni, mənası budur ki, sənə vacib olan şey, Allah bunu həqiqətən səndən istəyib və bu sənə vacib bir hökmdir. Sən vacibi bir hökmü kənara qoyub, ancaq sırf müstəhəbbinlə məşğul olursansa, bu da ifratçılığın və yaxud da təfritçiliyin, əslində burada təfritçiliyin bir növü sayılır. Xüsusən də İslam dini fundamental məsələlərindən biri dinin sırf idrakdır, təfəkkürdür. Yəni, Quranın ayələrinin əksəriyyətinin çağırışı budur. Niyə təfəkkür eləmirsiniz? Niyə düşünmürsünüz? Niyə fikirləşmirsiniz? Deməli, İslam dini təfəkkürsüz ibadəti heç sayır. Çünki nəticə etibarilə o ibadətin nə insanın dünyasına, nə də axirət aləminə heç bir xeyri olmayacaq. Baxın, burada İmam Hüseynin gözəl bir kəlamı var. Və ümumiyyətlə, ümumişlər kəlamdır, hamı da eşidib. Onu deyib, orada incə nüanslara toxunmaq istəyirəm. Və İmam Hüseyin gəlir orada elə bir nöqtələri toxunur və elə məsələləri ayırır ki, artıq burada fanatizmə yol vermək qeyri-mümkündür, çətindir. Bax, İmamın məşhur kəlamı da, əgər dininiz yoxdursa, miaddan da, axirət günündən də qorxmursunuzsa, heç olmasa, hürr olun, azad olun. İki mühüm nöqtə var burada. İmam rəsmən, çünki azadlıq mövzusu, azadlıq məsələsi, hürriyyət məsələsi sırf əxlaq elminin müzakirə obyektidir. İmam rəsmən əxlaqı dindən ayırdı. Amma əvvəldə işlətdiyi iki ifadə sırf dinlə bağlı idi. Biri tövhidlə, yəni əgər dininiz yoxdursa, dini tanımağın ilk yolu, belə deyək, Allahı tanımaqdır. Tövhiddir. Sonra deyir ki, əgər axirətdən də qorxmursunuzsa, burada artıq imam dindarlığa işarə edir. Birincidə deyir ki, dininiz yoxdursa, yəni tövhid əhli deyilsinizsə, Allahı qəbul eləmirsinizsə və dindar da deyilsinizsə, dininiz də yoxdursa, heç olmasa əxlaqlı olun. Yəni azad, hür yaşayın. İndi hələ hürlə biz orada araşdırsaq, hürriyyət nədir, azadlıq nədir, bunlar tam fərqli-fərqli məfhumlardır. Qısasını demək istəyirəm ki, hürriyyət sırf insanın batini aləmi ilə, ruhu ilə bağlı olan bir şeydir. İmam onları ruhlarını buxovdan çıxartmağa səsləyir. Yəni, o batini aləmlərimiz buxovda olmasın. Ola bilər ki, insan azaddır, zindanda deyil, həyatda, ictimaiyyət içindədir, amma yenə də buxovdadır.
nəyinsə buxovundadır. İmam konkret burada əxlaq məsələsin ayırdı dindən. Və deməli, bizə yol görsədir. Kim əxlaqlı olmadığı üçün dində olsa, çünki müəyyən təfəkkür və təəqquldən, belə deyək, idraşdan uzaq qaldığına görə müəyyən problemlər yaradacaq və nəticədə əxlaqla bağlı mövzularda gəlib fanatizmə çıxardacaq. Və həmçinin biri dindar deyilsə, amma əxlaqlıdırsa, onu ilə münasibətdə gərək ən azından biz İmam Hüseynin davrandığı kimi davranaq. Çünki imam əxlaqı meyar dedi. O cür nə deyir ki, kim dindardırsa onun əxlaqı var, kim dindar deyilsə o əxlaqsızdır. Bu baxımdan bəzi şeyləri bu düşünmək istəyir də, bu düşüncə ilə düşünərək bu məsələləri ortaya çıxardı. Biz baxıb görürük ki, dində ən çox fanatizmə meyl eləyən fərdlər kimlərdir? Baxıb görürsən ki, o şəxslərdir ki, savad baxımından kasaddılar. Ən azından o ibadət elədikləri dini bilgilər baxımından çox kasaddılar. Din bunlarda sırf emosional tərəfi doldurub. Yəni, dinin ancaq şuar tərəfi bunlarda özünü əks elətdirir. İdrak və təfəkkür tərəfi yoxdur. Bu baxımdan belə kütlələr, belə fərdlər fanatizmə, ifrata tez uyurlar. Çünki özlərinin idrak və təfəkkür tərzləri olmadığına görə dinin buyurduğu mövzuları, dinin araşdırma obyektlərini özləri analiz eləyə bilmirlər. Allah göyləri və yeri haqq olaraq yaratdı və hər bir nəfs qazandığının müqabilində cəzalandırılsın. Onlara əsla zülüm edilməyəcək və haqları kəsilməyəcəkdir. İslam dinində baş verən, İslam adı ilə baş verən hadisələr və bəzi insanların, terrorist qruplarının fəaliyyətləri İslam dini adı ilə, müsəlmançılıq adı ilə bəzi törədilən nahaq qətillər, bəzi hadisələr, müharibələr bunlar artıq o anlayışın daha da genişlənməsinə gətirib çıxartdı və artıq dini fanatizm deyəndə günümüzdə çox əfsuslar olsun ki, daha çox İslamla əlaqəli bir məna da bəzi vaxtı başa düşülür. Ancaq bu da əslində kökündən yanlış olan bir yanaşmadır. Dini fanatizmi biraz biz psixoloji cəhətdən də təhlil etmək məcburiyyətində qalırıq. Çünki dini fanatik olan insanlara bəzi xarakterik xüsusiyyətlər var ki, onları nəzərə almaq çox mühümdür. Məsələn, dini fanatiklərdə bütün bu anlayışı irəli sürən mütəfəkkirlərin qeyd elədikləri kimi emosionallıq, rasional düşünmə üzərinə hakim kəsilib. Yəni, burada insan emosiyalar əsasında hərəkət edir. Artıq ağlın və məntiqi təhlillər bu insanlar üçün mühüm deyil. Bu cür insanlar öz işlərini din adı ilə icra edirlər və özlərini Allahın yerdəki canişinləri bilirlər. Özlərini ilahi bir missiyanı öz üzərlərinə götürmüş və bunlardan başqa heç kəsin öhdəsindən gələ bilməyəcəyi mühüm bir işləri etdiyini bunlar düşünürlər. Bu cür insanlar daha çox emosional olurlar və biganəliyi, tolerantlığı bu insanlar qəbul eləmirlər. Bu insanlar üçün iki anlayış var. Ya bizimlənsən, ya da bizim əksimizdəsən, əksimizdə qərar tutmuşsan. Artıq üçüncü bir mövqi bunlar üçün məna daşımır. Bu cür dini fanatik olan insanlara dini ayinlərin hansının düz, hansının səhv olmaları da mühüm deyil. Əsas bunlar üçün hədəfdir və eyni Makiavelli yanaşması ilə bunlar hərəkət edirlər. Allah Taala Qur'an-ı Kərimdə insanları orta yola dəvət eləyir və bütün dəyərləri öz həddində, yəni peyğəmbər və məsum imamların həyatı bu sahədə insan üçün böyük bir örnəkdir. Ki, hətta hədislərdə var, peyğəmbər zamanında biri dünyasını dəyişir və bütün malını, mülkünü vəsiyyət eləyir ki, Allah yolunda paylasınlar. Və peyğəmbər sonra eşidəndə ki, bəli, həmin şəxs dünyasını dəyişib və aparıb onu dəfn eləyiblər. Hətta peyğəmbərimiz buyurur ki, mənə desəydiniz, mən razı olmazdım ki, o müsəlmanların qəbristanlığında dəfn olunsun. Soruşurlar ki, ya Rəsulallah, niyə buyurur? Çünki o özündən sonra öz övladlarının kimlərəsə
əl atmalarına bir növ zəmin yaradıb, şərait yaradıb. Çünki o bütün varını, mülkünü Allah yolunda xərcləməyi vəsiyyət eləyibsə və özü də bu işi görübsə, Allah yolunda xərcləyibsə, o övladlarının əli açıq olmasına, daha doğrusu kimlərəsə əllərini açmasına səbəbkar olub. Yəni bu mənada hətta şəriətimizdə, dinimizdə də var ki, insan müəyyən bir qismi vəsiyyət eləməlidir, müəyyən bir qismini Allah yolunda verməlidir. Bu yəni bütün dəyərlərdə belədir. O cümlədən ibadətdə də belə ki, qeyd elədik. İbadətdə ifrat, dinimizdə ifrat, insan məsələn zahiri özünü əxlaqlı aparır və yaxud da məsələn özünü daimi zikir əhli kimi aparır. Bu mənada artıq bu bir növ fanatizm deməkdir. Bu bir növ ifratçılıqdır. Biz dində fanatizm deyəndə sırf nəzərdə tutduğumuz dinin idrak və təfəkkürə önəm verdiyi məsələləri kənara qoyub sırf emosiyalarla bağlı tərəfin tutan şəxslərə deyirik. Məsələn, biri ibadət eləyir, namaz qılır. Biz buna və çox da ibadət eləyir, çox da namaz qılır. Biz buna fanatik deyə bilərikmi? Əslində bu gün cəmiyyətin yanaşması belədir. Və el arasında da, yəni öz qohumlarımız, ətrafımız belə də deyim eləyirlər ki, çox dərinə getmisən. Yəni halbuki sanki bizə o məsləhəti verən şəxs artıq bir dəfə bu dərinə gedib və artıq dininin dərinliyi hara qədərdir onu bilir və sanki bizə məsləhət verir ki, sən getsin ora boğulacaqsan, mən bir dəfə boğulmuşam. Mənə məsləhət vermək istəyir, amma din barəsində köklü məlumatı olmayıb özünün ifrat təfəkkürü ilə. Din o şəxsə fanat deyir ki, dində ancaq bir istiqamətdə, bir yönümlü inkişaf eləyir. Əslində bu inkişaf da deyil, tənəzzüldür. Biri dində təfəkkürü kənara qoyub, sırf emosional ehtiyacların ödənməsinə və belə deyək, sırf şəri baxımdan bəzi məsələlərin ödənməsinə çalışarsa, bu nəticə etibarilə ya ifrata düçar olacaq, ya təfritə. Həqiqətən sizin Rəbbiniz göyləri və yeri 6 gündə yaradan, sonra taxta hakim olan Allahdır. İşi daim idarə edir. Onun izni olmadan heç bir şəfaətçi yoxdur. Budur Rəbbiniz olan Allah. Buna görə də ona ibadət edin. Heç öyüd nəsihət almırsınız? Fanatizm mövzusunda çox mühüm olan mövzulardan biri də budur ki, görəsən din bu dini fanatizmi dəstəkləyir ya yox? Çünki dini fanatizmlə danışan zaman mümkündür insanda belə bir fikir yaransın ki, necə ki bəziləri bu fikri də irəli sürüblər ki, dini fanatizmi elə dinin özü dəstəkləyir. Dini mətnlərin özü təhrik eləyir, dini fanatizmə gətirib çıxardır və fanatik olan insanların qidalandığı mənbə dindir. Əslində, hər hansı bir nəzəriyyə barəsində fikir irəli sürmək üçün onların o nəzəriyyəni tətbiq edən insanlara baxmaq lazım deyil. Birbaşa nəzəriyyənin özünə baxmaq lazımdır. Əgər nəzəriyyənin özündə dini radikallığı, aqressiyanı dəstəkləyən mövzular varsa, insanları o yanlış olan psixoloji sindromlara sürükləyən amillər varsa, təbii ki, o nəzəriyyənin özü kökündən yanlışdır. Ancaq bizlər həqiqi dini mətnlərə baxanda, təhrif olunmamış dini mətnlərə baxanda, Qurani kərimə baxanda, hədislərə baxanda bizlər görürük ki, əksinə dini fanatizmi gətirib çıxardan orada heç bir cəhət yoxdur. Yəni, bəs onda necə olur ki, bu insanlar, dini fanatiklər necə yaranır? Bunlar dini mətnlərin yanlış anlaşılması nəticəsində yaranan bir hallardır. Onlar əgər din olmasa da başqa bir amildən öz hədəflərini həyata keçirmək üçün istifadə edəcəklər. Din sadəcə olaraq onların öz çirkin işlərini görmək üçün bir qoruyucu bir zirehdir və öz işlərində özlərinə həmfikir insanlar toplamaq üçün istifadə etdikləri bir anlayışdır, müqəddəs bir anlayışdır ki, o müqəddəs anlayışla bunlar özlərini qoruyurlar. Qurani kərimdə bir ayə var, o ayənin mənası bundan ibarətdir ki, Peyğəmbərimiz Allah Taala tərəfindən belə bir göstəriş alır ki, deyir, əhli kitabı, yəni kitab əhli, səmavi kitab əhli olan insanları
həm yahudiləri, həm məsihiləri sizlər arasında olan müştərək bir fikir ətrafında topla. O da ondan ibarətdir ki, Allah var və biz də gəl o yeganə olan Allaha ibadət edək. Ayədə Peyğəmbərimizə göstəriş verilir ki, baxmayaraq ki, səninlə bir çox məsələlərdə, etiqadi mövzularda, bir çox əxlaqi mövzularda, bir çox hüquqi məsələlərdə, ictimai mövzularda, ideoloji mövzularda səninlə çoxlu fərqi olan dinlərin nümayəndələri ilə çalış müştərək bir cəhət tap və o müştərəklik ətrafında birləş. Yəni, dinimiz bu qədər insanların vəhdət və insanların yəni, bir-birinə keçinişmə mövzularına bu qədər diqqət eləyir. Bu da aydındır ki, əsas məsələ burada teoloqların, ilahiyyatçıların, dini inanclı kəsimdə söz sahibi olan şəxslərin üzərinə düşür ki, cavanların maarifləndirilməsində düzgün metodlardan istifadə etsinlər və daha çox qeyd elədiyimiz mövzular qabardılsın ki, dini fanatizmin qarşısı alınmış olsun. Dində ifratçılıq Allah bunu bəyənmir. Yəni, bəsirət üzündən olsa əməl, az da olsa Allah onu böyük yəni, mükafatlandırar, dəyərləndirər. Çünki Allahın verdiyi savab əməlin çoxluğuna görə deyil, insanın düşüncə tərzinin yüksək olmasına görədir. Bu cəhətdən Allah Teala Quran-ı Kərimdə İslamı orta ümmət sayır və orta yola dəvət edir. Bütün İslami dəyərləri, ilahi dəyərləri bircə yaşamağa, bəsirət üzündən, mərifət üzündən şüurlu şəkildə yaşayıb əməl etməyə dəvət edir ki, bu mənada insan orta yoldan getmiş sayılar və həmin o ifrat təfrit əhli olmaqdan da çəkinər. Fanatizmə gətirib çıxardan amillərə biz nadanlığı, belə deyək, cəhaləti misal çəkə bilərik. Daşıdığı dini inancı doğru düzgün qavramamaq, anlamamaq, elə bir növ nadanlıq və cəhalət də bunun içindədir də. Bu kimi şeylər, yəni təfəkkürdən, idrakdan uzaq olan, düşüncəni kənara qoyub, sırf emosional, dinin emosional emosiyalar belə deyək, tərəfə yönəlmiş məsələləri mənim üçün oturuşsa və mən ancaq bu istiqamətdə inkişaf eləsəm, nəticə etibarilə fanatizmə gəlib çıxaracaq. Ona görə mütləq şəkildə hər hansısa bir dini inancı, dini öyrənmək üçün birinci mütləq şəkildə təfəkkür eləmək lazımdır. Çünki bir əvvəldə dediyim kimi, Quran bizi təfəkkür eləməyə çağırır. Və mömin, kafir fərq qoymur. İnsanlara müraciət edir, deyir, niyə təfəkkür eləmirsiniz? Deməli, təfəkkürlə müəyyən yolu tapıb çıxmaq olar. Yol tapıb çıxmırsa, artıq burada nadanlıq, cəhalət və bu kimi təsirlərdə öz rolunu oynayır. Sizin hamınızın dönüşü ona tərəfdir. Allahın haqq və sabit olan vədidir. Həqiqətən, yaradılmışları əvvəldə yaradan, sonra isə onları iman gətirən və yaxşı işlər görənləri haqq və ədalətlə mükafatlandırmaq üçün qaytaran odur. Kafirlər üçün küfürlərinin cəzası olaraq qaynar sudan ibarət içki və ağrılı bir əzab vardır. Belə, əziz və dəyərli izləyicilər, bugünkü vaxtımız da beləcə bitdi. Ümid edirəm ki, bu mövzuda hər birimiz kifayət qədər məlumat əldə eləyə bildik. Mən bir daha qeyd eləmək istəyirəm ki, insanın əbədi səadət müqəddəratını həll edən insanın dinidir. Əgər insan bu dində ifrata vara və fanata çevrilə, bu bəyənilmir, əksinə pislənilir. Həzrət Əleyhissalamdan bir hədislə proqramımızı yekunlaşdırmaq istəyirəm. Həzrət hədisdə buyurmuşdu. Qabaqda gedənlər bizi gözləyər. Arxada gələnlər isə gəlib bizə çatar. Ən doğru yol orta yoldur, yəni mötədil yolu. Beləliklə, mən sizə və özümə Allahdan həmişə orta yolu qorumağı bacarmağımız diləyi ilə hər birimizi əbədi saadət yolunda qoyub gedirəm. Sağ olun.